Şok, şok, şok. Dəyərli izləyicilərimiz, əziz dostlarımız, bu günlər Binə qəsəbəsində Məxməri çayı evinin keçən kimi düz asfalt, köməkçi asfaltın 10-15 metrliyində bir dənə 4 otaq, paket kupça, tam hazır ev sizə təqdim edirəm. Evin kombisinə kimi qoyulub təfir veriləcək. Evin böyrü hissəsində şirin su çəni, şirin suya kimi hamısı var. Həyatın qəşəm baxalı daşları döşənilir, kom qoyuləcək orada, kom bir alınıb. Qurulub təhvil veriləcək. Kürsülü 1, 2, 3, 4, 5, 6, 7 daş kürsülüdür. Daxil olan kimi bütün kafe listələr istiqboldur. Sağ tərəfdə sənamları təqdim edəm. Bura mətbəx hissəmizdir, dəyərli izləyicilərimiz. Gözəl, radiatorlara kimi görürsünüz boylu. Bu da evimizin detisk otağı. Qəşəl xudmani, bahala boylardan istifadə olunub. Diləri dairə otağımız, bu aynə dördün al boylar, qəşəl bahala boylardır. Yəni, abaya baxan kimi, qapıya baxan kimi keyfiyyətin nə olduğu bilinir. Diğer bir otağımız, otaqların ölçüsü, bunun ölçüsü içərinin 4.50-yədir. Qəşəl, bahalı laminatdır, ucuz laminat deyil. Burada sanitarlar sanitarlar, aksesuarlara kimi hamısı qoyulub, yəni küçük olanı, bu da qoyulub, veriləcək. Və evimizin gözü olan buna baxdırılır. Divisi deyelim, istin ışıqlandırılması, radiatorlarla kimi hamısı qoyulub. Sənayi paket kutça, ibadət əyyarlarla, 4 otaq, şirin suyu, qaz ilişim, hamısı da var. Qiymət 80 lir. Real olsa, super, super indirim olacaq. Siz də, təşəkkürlər.